Hanım Fatime Zehra'nın nəsihətin bunu demək istəyirəm. Həyatda çox savab işlər görülə bilər. Bax elə bu məclisin təşkil olunması. Çox möcüzələr oluna bilər. Çox rozalar oxuna bilər. Çox insanlar bu dünyada yaxşı işlər görə bilər. Amma xanım Fatime Zehra'nın həyatı göstərir ki, iki şey eləmək lazımdır. Bu iki şey olmasa, həyatda etdiyimiz yaxşılıqların, o bütün savabların heç bir dəyəri olmayacaq. Birinci budur ki, o işi eləyəndə Allaha xatir eləmək, ikinci budur ki, o işi axıra qədər qiyamətə çatdırmaq.